Bilişimizi izləmişsiniz yəqin ki, biz hər dəfə dünyasını dəyişmişlərin obrazını yaradırıq və bugün biz Nəsbə xanımın qaynana obrazını yaratmışıq. Ay maşallah, ağız bir dənə çalım səncə, ağız vırri, adı vırri. Haradasın ay meşet kazım, gəl gör səni cəddətimi, necə ələ alın. Haradasın, haradasın ay meşet kazım. Biraz gönlü, hamıya sevinç verir. Öz üreği daim gönlü. Budur sənətkar ömrü. Biraz sevinçli, biraz gönlü. Bir anlıq da olsa oxşada bilmiş. Bir an elə bildim odur. Mən çox sevindim ki, bu günlərə onu canlandıra bilmişsiniz. Allah bütün ölənlərimizə rəhmət eləsin. Xalqı üçün illərini həsr etmiş qadın Nəsibə Zeynalova. Məkanın cənnət olsun. Nə yaxşı ki, nə yaxşı ki bu dünyadan keçdin. Adını Azərbaycan kino tarixinə yazdırdın. İşiniz, peşəniz, can sağlığı ilə yaxşı insanları çəkəsiniz. Yadda qalan insanları. Siz bizi yaşadacaqsınız.